Avtomobil qazanmaq istəyənlər, sizə uğur gətirəcək 6 rəqəmi 6566 nömrəsinə SMS-lə göndərin və ya zəng edərək canlı yayıma qatılın. Avtomobili qazanmaq üçün 2 qutunu açmaq bizdən, yerdə qalan 4 rəqəmi tapmaq sizdən. Bu şansı əldən verməyin. Bu həftə qonaqlarımız Səma Abdullayeva və Pərviz Bülbülü olacaq. Sabah saat 19-da. Baş sponsor Xəzər Lada.